Rusiya Dövlət Dumasının deputatı Lyonid Kalaşnikov Azərbaycan prezidenti İlham Əliyev, Rusiya başçısı Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında Sochi-də baş tutan üçtərəfli görüşlə bağlı münasibətini Baku TV-yə bildirib. Mən bu görüşü səbirsizliklə gözləyirdim. Baş verənləri həmişə izlədiyim üçün hər iki tərəflə bu məsələlərlə məşğul olan mütəxəssislərimizlə görüşürəm. Anlayırdım ki, vaxtı çatıb və bu görüş olmalı idi. Sülh prosesi ilə bağlı problemlərə baxmayaraq, bu üçlü cərə təşəkkür edirəm ki, bu görüş baş tutdu. Deyərdim ki, bu görüşün həyata keçməsi həm də böyük siyasi cəsarət tələb edirdi. Burda süssüzsük ki, həm də sərhədlərin yaradılması, müxtəlif növ infrastruktur layihələri, körpülər, dəhlizlərin yaradılması məsələləri də eyni dərəcədə vacibdir. Amuzu adaladıqların müxtəlif problemlərlə müşayiət olundu. Dövlətlər arası xarakter daşıyan buca problemləri sühbrizəsinə həqiqətən təsir edən belə məsələləri yalnız bu liderlər həll edə bilərdi. Bəzilərinin şübhə etməsinə baxmayaraq, məmnunluqla deyə bilərəm ki, bu üçtərəfli görüş baş tutdu. Bu görüş həqiqətən bir neçə dəfə təxirə salındı, amma baş tutdu və mətbuat konfransında açıqlanan nəticələr məni də sevindirdi. Leonid Kalaşnikov hesab edir ki, görüşün nəticələri çox vacibdir. Əməli addımlar isə baş nazirlərin müavinləri və nazirlər səviyyəsində aparılan danışıqların sonunda bilinəcək.